Mənim adım Nazim Babayevdir. 17 yaşım var. Birinci Avropa oyunlarında Azərbaycanı üçtəkanla tullanma idman növündə təmsil edəcəm. Ən böyük nailiyyətim Asiya oyunlarında gümüş və yeniyetmələr arasında Olimpiya oyunlarında bürünc medal olmuşdur. Birinci Avropa oyunları böyük bir sınaqdır. Amma yarışların doğma divarlar arasında keçirilməsi bizə əlavə həvəs verir. Mən fiziki və mənəvi olaraq tam hazır olmalıyam. Lazım an üçün hazır olmalıyam. Bu, diqqət məsələsidir. Ailəm məni ruhlandıran əsas amildir. Amma Avropa oyunlarında bütün Azərbaycan adından yarışacağım. Öz ölkəndə yarışmaq çox böyük dəstəkdir. Təzyiq davamlı ola bilər, amma mən bunu öyrəşməyə başlamışam və bu təzyiq irəli getməkdə mənə yardımcı olur. Birinci Avropa oyunlarının yaxınlaşması ilə mən həmşəkindən daha çox məşq etməli olduğumu anlayıram. Mənim diqqətim cəmlənib və mən hazıram. Mən qalib gəlmək istəyirəm. Ailəm üçün. Ölkəm üçün.